Hörmətli izləyicilərimiz, insan hərəkətlərə daim sərbəst varlıqsız olmalıdır. Bu da onun dayaq hərəkət sisteminin vəziyyətindən asılıdır. Diz və but çana oynaqları bu sistemin yük daşıyan və ən hərəkətli hissələridir. Bu oynaqlarda yaranmış dərin patoloji dəyişikliklər, deformasiyacı osteoartroz oynaqlarda kəskin ağrı və hərəkət məhdudluğu ilə müşahidə oluna bilir. Belə ağırlaşmış hallarda oynaqlarda hərəkətin bərpasına bu oynaqları yalnız implantla əvəz etməklə nail olmaq olar. Mərkəzi Gömrük Hospitalında diz və but çana oynaqlarının endoprotez əməliyyatlarında nüfuzlu istehsalçıların implantlarından istifadə olunur. Əməliyyatlar ən müasir avadanlıqlarla təchiz edilmiş əməliyyatxanalarda yüksək ixtisaslı travmatoloji ortopedik briqadamız tərəfindən icra edilir.